Salam aleykum değerli hanımlar. Bugün sizlerle ilk Trendyol siparişimden danışmak istəyirəm. Həqiqətən də illərdir mən Trendyoldan özüm sipariş vermək istəyirdim, amma heç cürə ya alındıra bilmirdim, ya da ürək etmirdim. Trendyol Azərbaycanı həmçə reklamlarda gördükdə, bloggerlər reklam etdikdə, yəni paylaşırdılar ki, hamısı tamamilə pulsuz gəlir. Həqiqətən də ilk növbədə inanmırdım. Amma dedim ki, 10 manatlıq məhsul sipariş edeyim və mən də yoxlayım, görürüm həqiqətən mi pulsuz gəlir və həqiqətən mi rayona gələcək. Ən əsas mənim üçün önəmli bu idi. Çünki baxdığım bloggerlərin heç birisi rayondan deyildi. Amma soruşurdum rəylərdə, hamısı yazırdılar ki, rayonlara da gəlir. Həqiqətən də düzgün etdikdə hər bir etabı, hər bir prosesi gəlirmiş. Düz 10 günün tamamında məhsullarım gəldi. Sadəcə bir məhsulum dünən baxdım ki, yəni 6-cı gün axşamı poçta gəlmişdi. İnşallah onu da sabah da bir iki gündə götürüb sizinlə paylaşacağım. Ümumilikdə məhsulların hər birinə çox razı qaldım. Rəylərə baxıb almışdım. Və hər biri də sağlam gəldilər, tam istədiyim kimi. Bu, ümumiyyətlə bu xalçalara həqiqətən də tüklər demiş bayıldım. İnşallah yoldaşım da çox bəyəndi və bundan başqa cürəndə sifariş eləyəcəm həmin bu xalçadan. Bu, sabunluğun üzərində belə bir hədiyə veriblər. Çox sağ olsunlar. Və inşallah hamısını, hamam aksesuarlarını yerləşdikdə sonra hamamda paylaşacağım. Belə əziz xanımlar, istədim sizinlə ilk Trendyol sifarişimi paylaşım. İnşallah ki, sizlərə də belə bir motivasiya videosu olar. Kimlər ki, sifariş etmək istəyir, amma ürək edə bilmir. Həqiqətən də, yəni inanın, YouTube-a baxıb etmişəm hər bir etabı. İnşallah screen etmişəm, geniş bir video çəkərəm, əgər istəsəz. Yəni, kimlərin nə sualı olsa, bildiyim qədərlə kömək etməyə hazıram. İnşallah ki, sizlər üçün də yararlı bir video olar. Hələlik, Allah'a emanet olun hər birimiz.